Müğənni Roza Zərgərli yenidən əməliyyat olunacaq. Bir az xəbər verir ki, sənətçi bu haqda bizimlə sən proqramında deyib. O bildirib ki, ayağındakı problemə görə bıçaq altına yatacaq. Hamı bilir ki, ayağında ağrılar olur. 3 il idi ki, ağrı kəsicilərlə yaşayırdım. Səhərimi dərmanla açırdım. Ötən il ilk dəfə martın 6-sında əməliyyat olundum. İndi yenidən olacaq. İlk əməliyyatdan sonra ağrılar kəsdi. Bu dəfə ikinci əməliyyat olunacaq. Gələn ildə üçüncü əməliyyat etdirməliyəm. Rus kino və teatrının əfsanəvi aktyoru 90 yaşlı İvan Krasko 5-ci dəfə nikah masasına oturacaq. Unikal Ork xəbər verir ki, şəxsi həyatı ilə tez-tez danışılan Krasko teatrda tanış olduğu sevgilisi ilə evlənəcək. Özündən yaşı kiçik qadınlarla birlikdə olan Krasko bu dəfə də ənənəni pozmayıb. Belə ki, Krasko özündən 48 yaş kiçik sevgilisi Natalya Smikova evlənmə xəbəri ilə medianın diqqət mərkəzinə çevrilib.